Dəyərli izləyicilər, Xırdalan şəhərinin ən elit kompleksi Heydər Parkının qarşısı Abşeron City MTK-ya məxsus binada 2 otaqlı əla təmirli mənzil çəkib sizə təqdim edirik. Mənzilimiz tam yaşayışlı, qazlı və liftli binada yerləşir. Binada tam yaşayış var, su, qaz, işıq, lift daimi şəkildə istifadə olunur. Mənzilin əsas seyf qapısıdır. Daxil olduqda sol tərəfdə bizim qonaq otağımızdır. Ümumi sahəsi 45 kvadratdır. Bir otaqdan iki otağa düzəlmə, əla təmirli, orta mərtəbə, orta blokda yerləşən bir mənzildir. Heydər Parkının qarşısında yerləşir. Kompleks çox gözəl bir kompleksdir, yəni çox elitli bir kompleksdir. Geniş həyəti, qarajı, öz daxilində parkı, 24 saat işləyən Bravo Market. Burada bizim yerləşir mətbəx hissəsi. Qonaq otağıdır, baş tərəfində bu formada, bağlı formada mətbəxdir. Proyekti çox əladır. 45 kvadrat, yüksək səviyyədə təmir edilmiş bir mənzildir. Mənzilin satış qiyməti nağd satış qiymətini deyəcəm, yəni kreditlə satılmır. Satış qiyməti 89 min manat. Real alıcı olduqda mənzilə baxandan sonra qiymətində endirim olunacaq. Burada yerləşir mənzilimizin yataq otağı və yataq otağından eyvana çıxış var. Mənzillə bağlı başqa sual olarsa zəng edib məlumat ala bilərsiniz. Mənzillərimizə gəlib yerində də baxa bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə bizə müraciət edə bilərsiniz.